problemimiz var idi. Nəcəfov Akşin, Asimoğlu. Anadan olandan bu uşaq iki tərəfli əri pəncərəkdən əziyyət çəkir. Belində ikinci dərəcəli skolioz. Ayaqlarım bəri. Bu da bu. Rüşvət istəyirlər, o da məndə yoxdur. Mən elə eləsəydim. Kim istəyir? Valla Şamaxdan da istəyir. Bakıya gətirəm. Anadan olandan bu uşaq iki tərəfli əri pəncərəkdən əziyyət çəkir. Belində ikinci dərəcəli skolioz. Ayaqlarım bəri. Bu da bunun ayaqları. Bu burdan əməliyyat olur uşaqlar. Bu uşağın iki qıçı da ikisi də əməliyyat olunmalıdır. İmkanı yoxdur. Mən bu uşağı müalicə edeyim. İndiyənə kimi bunun yolunda nəyim var idi? Malım, heyvanım, hər bir şeyimi satdım, müalicə elədim. Bu oğlanda kişilər belə olur. Alt üst üstə olur pəncərələri. Yeriyəndə belə. Başında da problemi var. Rəhmətindən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, mənim uşağıma köməkli eləsin. Mənim uşağıma ortopedik əhqafsı, hər ay buna ortopedik əhqafsı alınmalıdır. Mən onu alıb ona geyindirə bilmirəm. Yenə kimin mən nə malicə eləmişəm, indən sonra da eləyə bilmirəm. İmkan yoxdur, işləmirəm. Bu qıçı qadir həmən vəziyyətə düşür. İndən kimi nə eləmişəm, bu hamısı boşa gedir. Dizləri açılmır, barmaqlarında əyrilik var, ayaqlarında əyrilik var. Yer yıxılır, 5 addım atır, yıxılır. Siz bununla bağlı hansı müraciət eləmişəm? Müraciət etmişəm. Bakıda o xəstəxana qalmadı. Medilanta hamısı özəl klinikalarda bu uşaq müalicə alıbdır. Neçə yaş? Uşaq anadan gəlmə olandan. Neçə yaş var? 3 yaş yarımlıq, 4 yaş var. 4 ildir ki mən bu uşağı müalicə edirəm. Anadan gəlmə, belində ikinci dərəcəli skolioz. Sənədlərim də var. Hər yana da müraciət eləmişəm, baxmırlar. Mənə adam gəlir. Hər yana müraciət eləmişəm. Bax, belə uşağın sinirində də problem var. Anlamdır, da uşaqda əsəblik var. Əsəblik var bu uşaqda. Ekiprizm də var. Pensiya açdırmışsınız. Pensiya vermişsiniz. Pensiyada getdim, müraciət elədim. Nə deyil? Yaxşı malicə eləmişəm, davam edəm. Gitdir, malicəni təkrar edəm. Təkrar edəm. Mənim də indənə çünki uşaq yoxdur, pulum yoxdur. Nə ilə eləyəm mən? Nə istəyirlər, nə deyil? Məndən rüşvət istəyirlər, o da məndə yoxdur. Mən elə eləsəydim. Kim istəyir? Vallahi Şamaxdan çıxmaq. Bakıya gedəcəm, Bakıdan alıb. Danışığına görə görmüşəm ki, bu tatı qabı da deyilir, bir işdir. Ona görə də mənim qüvvəmdən kənardır. Bunun atası da, qışlarından ikisi də xəstədir, atasın da ikisi də qırıqdır. Nə atasına pensiya düzəldirə, nə uşağıma düzəldirə. Mənim də qüvvəmdən kənardır, pensiyacıyam qardaş. Mən pensiyamla uşağı sağlayayım, ona malicə elətdirəm, qüvvəmdən kənar elətdirə bilmirəm. Mehriban xanımına. Mehriban xanımına. Siz Hüper Aliyev Mehriban xanımına müraciət etmişsiniz. Yox, uşağına bağlı xəstəlik. Doğru müraciət eləməmişəm. Yox. Doğru müraciət eləməmişəm. Bu pensiya yerinə gəlmişəm sənətlərini. Oradan da mənə mənə də cavab gəlib ki, həqiqətən bu uşaq xəstədir. Bu uşağa da davam edin müalicəsini. Mən də nə ilə müalicə edirəm bunu? Yatar, bu uşaq hər ay getməlidir masaja, getməlidir baseynə. Bunun ortopedik əhqabı alınmalıdır. Belinə korset lazımdır. Bunun başından malicə olunmalıdır. Mən bunları nə ilə eləyəm? İngənə kimi nəyim var idi? Eləmişəm. Gəlmə, bunda sitdədən qədər tıfaliyyətlə şübhələndilər. Ona qarşı malicələr elədim. Analizlərini Türkiyə kimi göndərdim. Şükür Allaha, ora kimi elədim. Amma indi başdan bunun ayağına siqnal getmir. Dizdən aşağı inkişafdan qalır. Sənin inkişafı yoxdur. 4 yaşında görürsən. Dizdən aşağı. 4 yaşında var ya inkişafı. Bu hamısı da başlıdır. Var, kətdə bu deyə belə. İndi bax xanıma, yenə təkrarla xahiş edirəm, müraciət edirəm. Gözəl xanımımız, gözəl anamız. Nə olar, mənim uşağıma köməkli eləyəsiniz. Mənim uşağıma pensiya kəsdirəsiniz. Mən heç olmaz o
O pulla mən uşağımı müalicəsinə ayaqqabısını versinlər, mən bu uşağım ayaqqabısızdır. Birinci ayaqqabısını 250 almışıq, ondan sonra 100-ə, 70-ə, indi də qüvvəmdən kənardır. Pensiyaçıyə, mən 70 mantona verim, həstəklə də dolandırım, bala. Bu uşağın belində, buna renginlər, bu uşaq çölpanadan gəlmə, bunun belində ki, belindəki, bu da başında. Bu da başındakı. Deyə, bu da başındadır. Baş yığılır. Bax, bu hamısı bunun rengindədir, belindədir. Tək elə bu iki çağıza bunu medel qutluqda çıxartdırmağıma 450 manat mənim tək elə bunun başına. Başından şübhələnirlər. Başında deyin yığılmadır. Bax, bu da bunun Türkiyədən gələn analizləri. Qanından, başından, əzərlərində problem var. Nə deyirlər, analizlər qoymalıdır. Hamısında da deyirlər ki, bu uşaq 10 yaşına kimi malik olmalıdır, dayanmamalıdır. Gələcəyinə də bu uşağa əməliyyat deyirlər ayaqlarından. Bundan sonra da mənim, bu da sənətdir. Bunun hamısı pul deyir, vətəndaş, malın satıb deyir. Bir dənə inəyi qalmış, onu da satıb. Qoynumda, boğazımda olan qızılımı, sırqamı, hər bir şeyimi satmışam balamın oldu. Balama qurbanı.